Фариз Мехтиев тәкъдим итә. Sen salamat qalay dağlar. İki dəqiqə sağlar. İcazə ver qoy qalmasın ürəyimdə xalay dağlar, xalay dağlar, xalay dağlar. Dost olanlar keçəcəndən dərdim artır günü gündən. Qəmi məndən, məni qəmdən, alay dağlar, alay dağlar, alay dağlar. Sağ ol. İki dəqiqə alırıq, hə, bunu özümü çəkdən, hə, bu da, bax, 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 bu güllərin içində, bax. Hə, bax, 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 bax. Bunun içində özümü çəkərəm, hə, iki dəqiqə saxın özümü. Bax, bax, bax. Günəş yazış yorulanda, sazın sinir qırılanda, göydə qartal vurulanda, məni yada salay dağlar, salay dağlar, salay dağlar. Sağ ol, sağ ol. Özümü sağladın, hep duyuyoruz. Yeter, aradığı şeye kalkmalarını Oh, dude.